valideynləri, bu şəhid ataları hamısı bura gəlib hələ bütün Azərbaycan şəhidləri üçün gəliblər bu ağac aksiyasında iştirak edirlər. Kəndimiz də sağ olsun, kömək edirlər. Hərəsi bir kətlərdən gəliblər, şəhid atalarıdır. Gəliblər, kömək eləsinlər. Hərəsi öz balasının bir kantın ağacının üstünə bağlanacaq. Yəni bu şəhidlərin ağaçların üstlərinə Azərbaycanın kantı bağlanacaq. Ha. Allah şəhidlərimizi rəhmət eləsin, Allah dövlətimizi var eləsin. Yenə təşəbbüs göstərəcək, yenə verəcək, yenə əkəcəyik. Allah elimizi də əskik eləməsin, Allah canlarını sağ eləsin. Sağ olsun. Sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox gözəl təşəbbüsdür. Allah canını sağ eləsin. Biz atalar, şəhid atalar həmişə sizin arxızdık. Nə deyim valla bunlar? Sağ olun. Sağ olun. Allah canınızı sağ eləsin. Adamlarından da, aksakallardan da razı olsun. Sağ olun. Zamanlar da çəkəyir. Allah mükəndə bu aksiyada iştirak edənlərdən hamısına razı olsun. Su gəlsəydi, su gəlsəydi. Həm Hafiz kişinin rəhbərliyi altında, həm icra hakimiyyətinin rayon rəhbərliyinin altında bu keçirilən bu aksiyada bugün biz də iştirak eləməyimizlə özümüzə böyük bir şərəf hiss elədik. Sağ olsun ki, bu cür aksiya keçirilməsində kəndin xeyrinə olsun. Allah canını salamat eləsin ki, bu cür işlər görülür. Bu tək bizim öz bağlarımızın adına, şəhid bağlarımızın adına deyil, bu bütün cəmi 3000 şəhidin adına əkilən ağaclardır. Bəli, bəli. Obşi şəhidlərimizin adına 300 dənə də yenə veriblər, yenə əkəcəyik ağzı o tərəfə, ağzı bu tərəfə, yəni bu bizim şəhidlərimizin adına ömrüm boyu olan ağaclardır. Onlar bizim yanımızdadırlar. Onlar bizim nə iş görməyimizi də görürlər. A görə bütün Azərbaycan bu ağaclar hamısı şəhidlərin adına əkilir. Burada da şəhid ataları var. Allah canları sağ eləsin. Gəliblər. Kömək eləyirlər. Allah ömürlərini uzun eləsin. Sağ ol. Hə, indi qalan müəllim var burada, hacı var. Müəllimlər hamısı buradadır. Hamısı şey eləsinlər. Mən üzəyinə başlayayım bunların. Müəllim sizə. Sağ ol. Rəhmanirrahim. İnşallah biz burada bugün Ağadəkmə aksiyası keçiririk. Şəhidlərimizin əziz xatirəsinə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnşallah ki, biz 44 gündə böyük zəfər çaldıq, qələbə çaldıq. Ali Başkomandanımız İlham Əliyevin rəhbərliyinlə. Yəni, bax, bu işlərin də hamısı o işin davamıdır. Zəfərimizin, yəni 44 günlük qələbəmizin inşallah bütün nəticələrdə, bütün tərəflərdə, hər tərəfdə yaxşıdır. İnşallah Respublikamızın hər yerində ağac əkmə aksiyası keçirilir. Şəhidlərimizin əziz xatirəsində biz də bugün Ərəb kəndində yolumuzun qırağında inşallah ağac əkmə aksiyası keçiririk. Cavanlarımız hamısı gəlib, Allah canlarını salamat eləsin. Allah inşallah bərəkətli, xeyirli eləsin bizim bu işimiz. Allah sənin də canını salamat eləsin. Sağ ol. Sağ ol. Bu günləri Ərəb kəndimiz, ərazimizin Ərəb kəndində ağac əkmə kampaniyası həyata keçirilir. Buna görə kənd sakinlərinə dərin təşəkkürlərimizi bildiririk. Bunun təşkilatçısı, şəhid atası Qurbanov Hafiz Afanovdur. Bunun davamı olaraq növbəti kənd sakinlərimizdən də bu tədbirin davam etdirilməsini arzu edirik. Gələcək nəsillərimizə bu ağacı yadigar qoyuruq. İnşallah gələcək nəsillərimiz də baxsın, görsün ki, ondan əvvəlki şəhidlərimizin xatirəsindən necə yad edilib. Bundan sonra da davam etdirilsin. Vətənpərvərlik ruhu artsın. Təşəkkür edirəm. Allah salam eləkim. Hamına Allah qüvvətin versin. Bugünlərə bizim məqsədimiz odur ki, bizim bu kəndin yol kənarı olan bu
boş sahamızda ektiğimiz bu ağaçlara hem şehitlerimizin adıyla bağladık, hem de kendin abatlığından bağladık. Teşebbüsü ileri sürmekte maksadımız odur ki yolun etraf sitesindeki güzellikler bizim de yüreğimize istesine teslim edecektir. Bu teşebbüse koşulanların hamısına teşekkür ediyorum. Bizim burada bu etrafta bu ağacın ekilmesinde iştirak eden şehit ataları da var burada, sağ olsunlar. Onlar da bize yani kömeğe gelipler, yardıma gelipler. Çok sağ olsunlar. Sen kemalardasın. Ağını koyma el işte. Çöl olsun. Bizim teşebbüsümüz de yanıydı. Budur ki bu kendimizin güzelliği. Ne kadar kendimiz güzel olsa bile bizim fakrimiz. Evet, sağ çok sağ olun. Sağ olun. Ha. Allah canınızı sağ eləsin. Allah ömrü uzun eləsin. Allah qatınızı versin. Bu ağaçlar bilirsiniz ya şəhidlərimizin adıyla əkilir hamısı. Allah ruhlarını şad etsin. Allah qoysa inşallah bizim kəndimiz bundan bəhrələnəcək. Şəhidlərimizin də ruhu şad olacaq. Mən də bir şəhid atası olaraq burada da şəhid ataları gəlib hamısı buradadırlar. Allah şəhidlərimizi eləsin. Həmişə belə aksiyalarda iştirak edəcəksin. Allah canınızı sağ eləsin. Allah qazilərimizin də canını sağ eləsin. Amin. Bir dənə köməklik. Amin. Yəni bu ağacın əkilməsinə bütün kömək eləyənlərin Allah canını sağ eləsin. Allah ömrünü uzun eləsin. Allah şəhidlərimizi rəhmət eləsin. Bunların da bəhrəsini də götürəcək şəhidlər də bundan özləri, onlar bizim yanımızdadırlar. Onlar görürlər biz nə iş görürük, nə eləyirik onlar üçün. Onlar üçün bilir, görür biz nə iş görürük. Mən də bir şəhid atası kimi, yəni təşəbbüs göstərirəm ki, bizim kəndimizin yoludur, yaxşı yaşıllıq olsun və şəhidlərimizin adına ağaçlar əkilsin bura. Hamısını da əkəcəm başdan başa qədər. Dövlətimiz də sağ olsun, dəstək durur. Bundan sonra da duracaq. Allahın köməkliyi ilə də dəstək duracaq. Göz qabağındadır. Kənd cəmaəti hamısı sağ olsunlar. Düşüblər, hamısı ərazi nümayəndəsi, bütün orqanlar, şəhid ataları gəliblər burada. Kömək edirlər bu ağacın əkilmək şeyində. Eləsin. Allah şəhidlərimizi rəhmət eləsin. Bütün ümumi Azərbaycan şəhidlərin adından əkirəm bunu mən, bu ağacı. Azərbaycan şəhidlərin ümumi adından əkirəm bu ağacı. Hələ dalşıda davam eləyəcəm əkilməsinə. Dövlətimiz də sağ olsun. Yəni, mənim sözümü atqaz eləmədi. Nə dedim? Onu da elədilər. Kömək də eləyəcəklər hər bir şeyimizə. Sağ olsunlar. Allah canları sağ eləsin. Adım Məlçun Ağazı. Gəlmişik bura ağacı. Artısı sevən məqsədilər. Həndə kəndin şəhidlərinin adına ağaç aksa çıxdırır. Biz onu kömək edir. Allah razı olsun. Həm də məlum şeydir ki, biz onları yad eləm. Bunun özü elə onların xatirinə görülənişdir. Allah onların xətirin bizim nə qədər ömrümüz varsa, cavanlarımız nə qədər yaşayırsa, ölkəmiz nə qədər inşallah yaşayıb çəklənirsə, o qədər olsun onların əzizlənməsi, onların xatirəsi. Yəni, onlar cavan idilər, onlar əslində biz yaşda deyildilər ki, onlar həyatı hələ yenicə atılan gənclər idi, onların sabahı var idi. Onlar sabahların, gənçliklərin bizi həsr elədilər. Yəni, bu da elə də onların işinə müqabil elə də bir iş deyil bu. Amma hər hal təsəllidir. Çox sağ olsun rayon rəhbərliyi də, elə siz də ki, bu təşəbbüsü eləyirsiniz. Biz də valla sevinə-sevinə bura gəlmişik. Elə büyük, üzr istəyirəm, belə bir el ifadəsi var idi. Bir üzün ağlar, bir üzün gülər. İndi valla adam elə
Baxırsan adam istər istəməz adama xoş təsir bağışlayır, adam sevinir. Amma yada düşəndə qəmlənirik. Allah rəhmət eləsin. İnnən belə elimizə, obamıza, ölkəmizə bu hadisə bir də təkrar olunmasın. Amin. İnşallah. Allah sizin də canınız salamat eləsin. Yaxşı olar da hafiz bizim. Mən də elə görüşdüm hamızla, görüşdük. Amma təqdimat eləmədi hafizim. Biz iş başı qarışıqdır, yəqin ki belə. Ağırlığa bax. Hamızın Allah canınız salamat. Hamız şəhid valideyimiz. Onların salamat eləsin. Allah hamıza biz insan kimi... Vətəndaş kimi hamıza siz borçluyuq. Yəni sizə də borçluyuq. Yəni onları siz böyüdüb başa çatdırıbsınız. O sizin zəhmətinizdir, o sizin əməyinizdir. İndi qalan da böyük işlərə də, yəni daha böyük işlərə də böyük rəhbərliklər görüb, prezident görüb. Yəni onların sərəncamı, onların göstərişi. Allah rəhm eləsin, dayından belə belə hallar baş verməsin. Elə heç olmasa olan dərdimizi çəkək daha. Sonradan bizə dərd bəla gəlməsin, düçar olmasın. Sağ olun. Allah rəhmət eləsin. Sağ olun. Sağ olun. O da 92-nin şəhidi Hacıyev müqəddəsin qardaşıdır. Özəl təşəbbüsdür. Bu gün valla mən eşitdirmişəm. Açığı biz də şəhid qardaşı olmuşam, mənim də ona baxmayaraq. Amma bu gün bu təşəbbüsü, rəli söylədiyini hafizə, bala oğlana, yəni şəhid atalarına. Böyük bir işdir, təşəbbüsdür. İndi həyat davam edir, gələcəklər xatırlanacaqlar, qabaq heç nə yaddan çıxmır, heç nə unudulmur. Belə bir şuar var idi ələk etmişdə. Bu da bir xatirədir. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Ən azı, təbii ki, yaddan çıxmayacaq. Ən azı bu gedəndə bilməyən də xatırlar, bu nədir, bu səbəb adətən yol çəkən deyirlərimizin xatirəsə hər an xatırlanacaq. Bu təşəbbüs üçün təşkilatçılara, rayon rəhbərlərə, respublika səviyyəsində gedir. Ən azı unudulmur və unudulmayacaq təbii ki. Bu da bir xatirə. Bir daha Allah rəhmət eləsin şəhidlərimizə. Amin. Amin. Sağ ol. Sağ ol Əsəd, Allah səndən də razı olsun. Allah şəhidlərimizi rəhmət eləsin. Sağ ol Əsəd, Allah səhidlərimizi rəhmət eləsin. Allah kəhidlərimizi rəhmət eləsin. Allah canını sağ eləsin. Allah kəhidlərimizi elimizi qorusun. Mən bunu... Şəhidlərimizi rəhmət eləsin. Mənim də borcum budur. Bununla təskinlik tapıram. Sağ ol. Borcumuzdur, borcumuzdur. Borcumuzdur, böyük aksiyadır. Vətənsevər olmasın. Şəhidlərin xatirəsindən bu ağaclardır. İnşallah böyüyər. Bizə şəhidlərdən bizə bir təsəlli olar inşallah. Mən Qurbanov Hafiz, Alxanoğlu. Özüm 2-ci qrup Qarabağ 50-yəm. Özüm şəhid Qurbanov Masimin atasıyam. Bu günləri keçirdiyim aksiya kəndin təşəbbüsünlə, köməklə keçirdiyim aksiya onu öndərimiz Heydər Əliyevin
yani geyinden əlaqədərdi, anım günümden əlaqədərdi və sonra geriden gelmiş cənab prezidentin ad günündən əlaqədərdi. Yani bu ağaçları əkirəm şəhidlərimizin adından və onların adından bu aksiyanı keçirmişəm mən burada. Kənd də sağ olsun, kömək eləyiblər. Dövlət nümayəndələri də sağ olsun, hamısı kömək eləyiblər. Bunların hamısını biz eləmişik. Şükür Allaha ki, bu ağaçları bunların adına eləyirik. Hər vaxt xeyir olsun. Allah bizə can sağlığı versin. Əsəd qardaş, sən bu çəkiliş edirsən, bu yaddaşa inşallah yazırsan. Allah sənə can sağlığı versin, Allah ömür versin inşallah. Bu da gözəl bir tarixdir. Kəndimizdə artıq bugün ikinci ağac həkimidir. Baş tutdu. Şəhid atası Hafiz Qurbanov, Masim Qurbanov, şəhid Masim Qurbanov atası. İnşallah bu təşəbbüsü irəli sürüb bu ağaçları Masal rayonunun icra başçısı Şahin Məmmədovdan xahiş edir. İnşallah onlar da çox sağ olsunlar ki, bizim bu xahişimizi qəbul edilər. Şəhid atasının xahişini qəbul edilər. İnşallah bu ağaçları bizə verdilər. İnşallah Əşəri kəndimizin gözəlləşməsi üçün gözəl bir addımdır, gözəl təşəbbüsdür. İnşallah biz bunu qoruyub saxlamaqlıqda əlimizdən gələni eləməliyik. Bugün də məclisdir, artıq ikinci məclisdir. Birinci dəfə tut ağaçları da əkilib, bu da başdan başa bir sıra. İkinci dəfə inşallah yolka ağaçlarıdır. Xansinar, küknar ağaçlarıdır inşallah əkilir. Kəndimizin gözəlləşməsi, yaşıllaşması üçün gözəl bir əməldir. Allah qəbul eləsin inşallah. Allah sizə can sağlığı versin. Allah kəndimizin bütün əhalisini qorusun. İnşallah bizi birbirimizə mehriban eləsin. Allah can sağlığı versin. Masal rayonunun Ərəb kəndində gözəl bir təşəbbüs yaradılıb. Şəhidimiz Masum Qurbanovun atası Hafizəmi Ərəb kəndinin girişində gözəl bir mənzərəli, kəndinə layiq, Azərbaycanımıza, masalımıza layiq olan ağac aksiyası keçirilir. Kənd cəmaatı və şəhid ailələri bu tədbirdə iştirak edir. Tədbirin məqsədi şəhid adlarının əbədiləşdirilməsi, hər şəhidin adına bir ağac əkilməsi və Prezidentimiz Cənab Ali Başkomandanımız İlham Əliyevin anadan olma münasibəti ilə yaradılmış bir təşəbbüsdür. Hafizəmi öz maddi xərci ilə bu ağacları alıb və istəyir ki, kəndin girişində bütün şəhidlərin şəkilləri vurulsun, Azərbaycanın bayrağı asılsın. Kəndin girişində gözəl bir mənzərə yaradılsın ki, Azərbaycan şəhidləri, vətən yolunda canından keçmiş qazilərimiz və şəhidlərimiz həmin şəkillərdə göstərilsin. Mən bu təşəbbüsə görə Hafizəmizə təşəkkür edirəm. Çox sağ olsun ki, həqiqətən gözəl bir ideyadır. Bütün kəndlərdə, bütün rayonlarda bu təşəbbüslər olmalıdır. Şəhidlərimiz daim xatırlanmalıdır. Ümumi şəhidlər üçün nəzərdə tutulub bu özü gözəl bir təşəbbüsdür. Buna görə Hafizəmizə təşəkkür edirəm. Kənd cəmaatıza bu işdə iştirak elədiyinə görə öz dərin təşəkkürümüzü bildiririk. Şəhid ailələri bu günləri başqa yerlərdə tədbir olduğuna görə hamısı burada iştirak edə bilmədi. Bəziləri yoldadır, gələcəklər inşallah. Yəni biz də öz vəzifə borcumuzu, özümüzə borc bildirik ki, bu tədbirdə iştirak edək. Sizin yanınızda olaq, özümüzə borc bildiririk. Həqiqətən bu gözəl işlərdə daim biz bir-birimizə dəstək olmalıyıq. Bizim Ali Başkomandan həqiqətən şəhid ailələrinə göstərdiyi qayğı və onun ayırdığı bizim icra strukturu, nümayəndələr hamısı öz layiqincə vəzifələrini yerinə yetirirlər. Bunun üçün onlara da öz təşəkkürümüzü bildiririk. Amin, amin. Və onlar göstərdiyi təşəbbüslər bu günləri öz bəhrəsini verir ki, şəhid ailələrdə öz maddi imkanları ilə həmin tədbirlərdə iştirak edirlər. Öz şəhidlərin, Azərbaycan şəhidlərin dünyaya tanıtdırırlar. Mənim arzum budur ki, hər zaman bu tədbirlər, gözəl tədbirlər keçirilsin və biz bu ağac aksiyasının masallı şəhid ailələri arzum budur ki, gedib bütün qanları tökülmüş şəhidlərimizin adlarına hər bölgədə, Qarabağ bölgəsində, şəxsən Şuşada həmin aksiyanı keçirdək. Şəhid qardaşlarımızın, şəhid övladlarımızın həmin ağaclarla şəkillərin bürüyək, hər ağacın bir budağında şəhidimizin
şəkilləri asılsın ki, biz də ondan harasa gedəndə bilər ki, bizim şəhidlərimiz hər yerdə tanınır, tanıtmaq üçün çalışırıq. Necə ki, dövlət rəhbərləri çalışır, biz də özümüzə bunu vəzifə var. Allah razı olsun, Hafsan. Çox sağ olun. Sağ olun. Sizin bu işə çox təşəbbüsə gözəl fikirlər bilirəm, inşallah davamlı olsun. Sağ olun. Yəni bu bununla qurtarmasın. Kənd cəmatına həqiqətən təşəkkür elədim, yenə deyirəm, çünki onlar öz şəhidlərə vəzifə borclarını yerinə yetirirlər. Amma bu ağacların əkilməyə şərt deyir, bunun becərilməsi daim nəzarətdə olmalıdır. Heyvan qaradan qorunmalıdır. İnsanlar öz vəzifə borclarını bilməlidir. Yəni hər kəs öz vəzifəsini bilməlidir ki, mən bu vətənə necə xidmət edirəm. Çox sağ ol, Hafsan. Sağ ol. Siz də sağ olun. Gəldiyinizə görə Allah canınızı sağ eləsin. Allah bütün şəhid balalarımızı məqamın ucu eləsin. Biz də bir il bundan qabaq mən heç belə bir təşəbbüs edim. Mən də istəyirəm ki, bizim bütün şəhid balalarımızın adınla və bizim büyünləri ölkə başçımızın, yəni onun ad gününü də şəhidlərin deyin içərisinə salıb onun ad gününə də mən bu ağaçları əkmişəm. Mən də istəyirəm ki, gələn ham baxsın ki, şəhidlər arxı olacaq bura. İnşallah, inşallah, inşallah. Prezidentimizin şəkili olacaq qabaqda. Gələn baxacaq, Azərbaycanın bayrağı qalxacaq orada, ucalacaq. Biləcəklər ki, bura Masallı rayonunun Ərəb kəndində belə bir təşəbbüs. Allah ömür versə, başqa-başqa yerlərdə eləməyə hazırıq. Allah qüvvət versin. Ha. Sağ ol, Allah canınızı sağ eləsin. Gəldiyinizə görə sizə təşəkkür edirəm. Borcumuzdur, borcumuzdur. İştirak eləməliyik. Bizə şəhidləri yaşatmaqdan ötürü əlimizdən gələni eləməliyik. Şəhidləri valideynlər yaşadı, övladlar yaşadı, bacılar yaşadı, atalar, analar yaşadı. Bəli. Bizim də bu əsas məqsədimiz budur, amalımız budur. Bu yolun da kənarı, birinci evin girişi yoldan başlayır. Yolun qırağında belə ağaclar əkilib, gözəl bir mənzərə yaradacaqsa, bu kəndin cəmaatı üçün yəni qürurdur. Yəni kənddə abadlıq işləri görmək, eləmək hər bir kəsin borcudur. Allah can sağlığı versin Hafsanə. Allah sizə ömür versin. Allah şəhid balalarımızın məqamını cəlləsin. Kəndin cəmaatın həmişə birliyi eləsin. Amin. Amin. Birlik olsa hər şey düzələcək. Amin. Allah can sağlığı versin. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Amin. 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 Çox sağ ol. Allah şəhidlərimizə rəhmət eləsin. Cəmi şəhidlərimizin mədarları nurla dolsun. Mən Hafiz qardaşımızı dəstəkləyirəm bu aksiyaya görə. Çox gözəl bir aksiyadır bu. Təşəbbüs bu. Yaxşıdır. Allah canı sağ eləsin. Arzu eləyirəm ki, şəhidlərimiz heç vaxt yaddan çıxmasın. Amin. Amin. Dünya durduqda onlar həmişə yadda qalsın. Amin. Bir də arzum odur ki, elə kimin imkanı var, kimin yoxdur, ona baxmayaraq, hamımız hər yerdə imkanımız olan qədər belə təşəbbüsləri irəlsək. Belə aksiyaları keçirdək. Hər yerdə. Allah bu kəndin cəmatına da can sağlığı versin. Allah köməkləri olsun, gəliblər, hamısı köməkləşirlər, iştirak edirlər, bu işi görürlər. Allah hafsın canını sağ eləsin, bir daha Allah şəhidlərimizi rəhmət eləsin. Amin, amin. Sağ olun, var olun. Sağ olun. Bu qədər. Borcumuzdur bizim də gəlib burada iştirak eləmək, gəlmişik, harada da olsa gedəcək. Deyin, Azərbaycanı gəlirdim. Masim deyin, Azərbaycanı gəlirdim. Ona 7 qurban dedim. Dedim ki, Masim
şehit olsun, amma düşmana esir düşməsin. Bugünləri masimlərin ağaçlarını əkirəm burada. Masimlərin şükür eləyirəm. Allah qəbul eləsin. Masimi tapdım, gətirdim. Bu şəhidlər hamısı mənim balalarımdır. Biz bir ailəyik. Allah razı olsun. Biz bir ailəyik. Hamısının burada, hamısının, bütün şəhidlərimizin hamısının. Hələ dalın davam eləyəcəm kəndə qədər. Dalın davam eləyəcəm kəndə qədər. Bəli, məqam fırlandı. Şükür eləyirəm ki, masimi gətirdim, apardım, dəfn elədim. Keçən il bu vaxtı mən ev çörəyin evdə yemirdim. Oğul deyin düşmüşdüm çöllərə. Yalvarırdım Allaha, o göydə olan Allah da bilir. Mən deyirdim ki, Masim şəhid olsun vətən yolunda, amma düşmana əsir düşməsin. Şükür Allaha, elə də oldu. Masim şəhid oldu, amma düşmana əsir düşmədi. Gətirdim, dəfn elədim. Bütün şəhid qardaşlarımla, yəni hamısından da şəhid atalarından, şəhid analarından, şəhid bacılarından, şəhid qardaşlarından, hamısından bir evli kimiyik. Biz bacı qardaşıq, elə bir. Biz bir ailə olmuşuq. Biz bir ailə olmuşuq. Yəni budur da, budur. Biz də ürəyimizi bununla soğuduruq. Hamımızın arzusu idi, bəli. Şəhid bəli. Olsun, ancaq əsir düşmür. Bəli. Mən şəxsən deyirəm, mən yalvarırdım Allaha. Masim, şəhid olsun, mən evdə də deyirdim. Masim şəhid olsun, Masim düşmana əsir düşməsin. Şükür Allaha. Allah rəhmət eləsin. Allah o gün yaxın versin. Bütün şəhidlərə Allah rəhmət eləsin. Amin. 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 Allah rəhmət eləsin. Allah o gün yaxın versin. Allah qəbul eləsin. Gözəl işdir. Amin. Allah xeyir. Sağ ol. Allah canını sağ eləsin.